Dəyərli şagirdlərimiz, təkrar xoş gəldik. Hər vaxtınız xeyir olsun. Suallarımızın izahı ilə da davam edirik. Azərbaycan tarixi dövründə səhifə 93, 93 11-ci sualla davam edirik. Aşağıdakı xüsusiyyətlər hansı tarixi şəxsiyyətimizə aiddir? Astronomiya, coğrafiya və digər elmlərlə məşğul olmuşdur. Əsəri Azərbaycan, Azərbaycanda tarix elminin inkişafına böyük bir rol oynamışdır. Bu əsər bildiyiniz kimi Cənnət Küristanı adlandırılan Küristan eyrə məsələdir və əsərin müəllifi Abbasqulu ağa Bacıxanovdur. Həmçinin Bacıxanov astronomiya və dövrət ilə məşğul olmuşdu. Bizim cavabımız C variantı. Uyğunluğu müəyyən edin. Baxırıq. Nizami Cəzmi bəyi, Nizami Fətəli Axundzadə, Nizami Ləşbər Səbir Azərbaycan ədəbiyyatında yeni bir mərhələnin başlanmasını qoymuşdur. Biz sizin də Nizami Fətəli Axundzadə mövzunu tədris edərkən orada ən önəmli məqamı qeyd etmişdir. Bu məqam oydu ki, Mərcəfatovzadə Azərbaycan ədəbiyyatında yeni bir mərhələnin əsasını qoymuşdur. Yəni komediya janrının əsasını qoymuşdur. Komediyanın əsasını qoymuşdur. Burada çox incə bir məqam var. Yəni incə məqam nədir? Komediya dediyim zaman Mərcəfatovzadədir. Ancaq musiqili komediya dediyim zaman bu Üzeyir Hacıbəyidir. Burada diqqətli olmaq lazımdır. Məsələn desək ki, Azərbaycanda Komediyanın əsasının qoyulması bu Mirzə Fətəli Axundzadı olacaq. Ancaq dəylsə ki, Azərbaycanda musiqili komediyanın əsasını qoyulması bu olacaq Mirzə Hacıbəyli. Burdakı bəndimizə görə, A bəndinə görə Azərbaycan ədəbiyyatına yeni mərhələ, yəni komediya mərhələsinin başlanğıcını qoyulmuşdur. Mirzə Fətəli Axundzadı A 2-yə gedəcək. Şamaxıda Ümid adlı məktəb açmışdır. Bu bildiyimiz kimi Mirzə Əshpər Sabirin fəaliyyətidir. B keçəcəcək. Qafqaz və Mərkəzi Asiya xalqlarının tarixə dair əsər yazmışdır. Bildiyimiz kimi, dövrün görkəmli şəxsiyyətlərindən, alimlərindən biri, 19-cu əsr dövrkənalarımızdan biri Mirzə Cazımbəydir və o Qafqaz və Mərkəzi Asiya xalqlarının tarixə dair əsər yazmışdır. Üç, yəni C gələcək. Bakıda ilk teatr binasını tikmişdir. Bildiyimiz kimi, Bakıda ilk teatr binasını adı Zeynalabdin Tağı yetişdirmişdir. Tağıl adın Tağı yerdə verilmiş variantlərin heç birində yoxdur. Deməli, düzgün cavabımız 1. C 2. A 3. B. Növbəti sualımız 13-cü sual. Aşağıdakı xüsusiyyətlər hansı tarixi şəxsiyyətə aiddir? Milli operamızın əsasını qoymuşdur, Bakıda ilk musiqi məktəbini həsr əşrə etmişdir. Biz milli operamızdan danışdığımız zaman qeyd etmişdik ki, milli opera dediyimiz zaman Üzeyir Hacıbəyli 1908-ci ildə Leyli və Məcnun operasını tamaşaya qoymuşdur və bu Azərbaycan da milli operanın əsası sayılır. Sizin cavabımız D variantı Üzeyir Hacıbəylidir. Fərli şərtlər deyirik. 14-cu suala diqqət yetiririk. Üzeyir Hacıbəyliə aiddir. İlk təsirini qoyma mənlər seminarında alması deyil. Biz bilirik ki Üzeyir Hacıbəyli ilk təhsilini Şuşadakı Rus Azərbaycan məktəbində almışdır. Yəni o ilk təhsili Qorğuməmlənə seminarsına alması variantı, birinci variant bizimkün səhvdir. Ha, düzdür. Üzeyir azbəyl sonralar getmişdir Qoru şəhərində təhsil almışdır Qorğuməmlə seminarsında. Ancaq ilk təhsili o deyil. İlk təhsili Şuşadakı Rus Azərbaycan məktəbidir. İç, Peterburq Konservatoriyasında təhsil almışdır. Bəli, hətta biz sizinlə qeyd etmişdik ki, 1913-cü ildə orada təhsil alarkən Arşın mal alan musiqili komediyasını yazmışdı. Deməli, 2 bizim düzgün cavabımız. 3. Azərbaycan adlı qəzet nəşr etdirməsi. Diqqət eləyisinizsə, yadınızda düşürsüz dərslərimizdə, biz sizinə qeyd etmişdik ki, Ə, Azərbaycan Xalq Demokratik Yaradılan vaq yaradıldığı zaman yeni hökumət formalaşmışdır. O yeni hökumətin Azərbaycan adlı qəzeti olmuşdu. nəşr olmuşdur. Həmin qəzeti də Hacıbəyli nəşr etmişdir. Burada üç də bizim düzgün cavabımızdır. 4. Əsərlərilə milli teatrımızın əsasının qoyulması. Dəyərli şərikatlarımız, bilirik ki, milli teatrımızın əsası 1873-cü ildə Mirzə Fətəli Axundzadənin Sərdüzəşdir və Zərixanı Lənkəran əsəri əsasında qoyulmuşdur. Ona görə də bu bənd Üzeyir Hacıbəyliə aid ola bilməz. 5-ci bəndə baxırıq. Toroğlu operasının müəllifi olmuşdur? Bəli, biz bilirik ki, 1937-ci ildə Toroğlu operası, eee, Üzeyir Hacıbəyli tərəfindən yazılmışdır. Moskvada, eee, Sovet imperiyasının paytaxtında tamaşaya qoyulmuşdur və əsərin tamaşasına hətta o dövrün SSR-in rəhbəri olan Stalin də gəlib baxmışdır və 37-ci ildə Stalin bu tamaşaya baxdıqdan sonra sahib məscərin başı üzərində qara ölüm tənlifəsi soxumuşdur. Qara ölüm tənlifəsi nə deməkdir? 1937-ci ildə biz bunu da kəsməliyik. Azərbaycanın tarixində repressiya dövrüyən üftəvi, savadlı şəxslərin, ziyalılarımızın külləvi qırğını, öldürülməsi repressiya dövründə yadda qalmışdır. Deməli 14-cü sualımızın düzgün cavabı 2, 3, 5. 15-ci sualımıza nəzər yetirək. Uzeyir Hacıbəyliə aiddir. Yenə çar Rusiyasında fəaliyyət göstərməsi. Yəni görədiniz ki, biz bilirik ki, çar Rusiyası 1917-ci ilə qədər mövcud olub. 1917-ci ilin fevral inqilabının nəticəsində çar Rusiyası devrilmişdir və nəhayət 1917-ci ilin oktyabr ayında bolşeviklər, yəni sovetlər hakimiyyətə gəlmişdir. Rusiyada Sovet İttifaqı qurulmuşdur 1917-ci ilin oktyabr ayında. İndi üzəri hadivəliyə baxaq. Üzəri hadivəlinin fəaliyyəti 1908-ci ildə dəyəlməzdin operası 1913-də arşımalı operası bunlar hamısı çar rusiyasının fəaliyyətinə aiddir. Həmçinin çar rusiyası ilə yanaşı Ucer Hacibəyinin fəaliyyəti Sovet Rusiyasına da var. 1938-ci çoruğlu deməli operası buna əyani sübutdur. Ə, sonra deməli bir bizim düzgün davamızdır. Petroburq Konservatoriyasında təhsil alması bəli bir bayaq da qeyd etdik ki, o orada təhsillərkən 1913-cü ildə arşımalı olan musiqili komediyasını Iı, yazmışdır. Əkinci qəd adlı qəzet nəşr edib. Xeyr, bu səhvdir. Əkinci qəzetinə Həsən Bəzərdə alınışdır. 3-cü dialımız ola bilməs. Əsərləri də musiqili komediyanın əsasını qoymuşdur. Bəli, biz qeyd etdik ki, Cərhəzbəyli musiqili komediya dediyi zaman Cərhəzbəyli yaradır. Sadəcə tək komediya dediyi zaman bizdə xəta var. Burada musiqili komediya deyilir. Bəli, dörd də bizim 3-cü dialımızdır. 5 Nəriman Məzdum poeyması yazmışdır. Bu cavabımız deyil, səhvdir. Niyə izah edirəm? Burada diqqətli olmanız xahiş edirəm. Çox şagirdlərin səhv etdiyi yer buradır. Koeymanı Məhəmməd Füzuli yazmışdır. Nəriman Məzdumla deyilməzdi, o perası yazmış. Koeymanı yazmır. Nəriman Məzdum operası Məhəmməd Füzulinin Nəriman Məzdum poeyması əsasında yazılmış bir əserdir. Poeyma dediyinə görə Cavab olur Məhəmməd düz oldu. Yəni bu bizim 21-ci sualımız, çünki yer adfallə aiddir. Dəyildici soruşur ki, yer adfallə aiddir. 1 2 4 Düzgün cavabınız bu oldu. Növbəti suala keçid alırıq. Növbəti sualımız 90-cı səhifə, 16-cı sual. Dəyərli şagirdlərimiz, sual budur. Göstərilənlər aiddir e 1 yan varbəsinin iştirakçısı olmuşdur. Peterburq şəhərinin artilleriyadan müdafiəsi ona təqdim edilmişdir. Biz bilirik ki, bu şəxs dahi Azərbaycan hərbçisi e Şifenskaya aiddir. Əli ağa Şifenskaya düzgün cavabımız C variantdır. 17-ci suala diqqət edirik. 19-cu yüzyilyə aid olan hadisələri müəyyən edin. 19-cu yüzyildə deyəndə 1800-ci ilin daxil, 1899-cu ilə qədər olan hadisələrdir. İndi gəlin baxaq. Abaskova başqanı tərəfindən Qulistan İrəm məsəlinin yazılması bu 1841-ci ildir. 1841-ci il 19-cu əsrdir. Bu bizim düzgün cavabımızdır. Baçıda Tağiyevin qızlar məktəbinə açılması, Tağiyevin qızlar məktəbinə açılması bildiyimiz kimi 1901-ci ildir. 1901-ci isə 20-ci əsrlər düşür. Ona görə də 20-ci əsr olduğuna görə bu bizim düzgün cavabımız sayılır bilməz. Çünki bizə 19-cu əsri soruşurlar. 2 bizim düzgün cavabımız ola bilməz. Baxırıq, Şəki xanlığının yaranması, Şəki xanlığı biz qeyd etmişdirlər, eee, Nadir şahların dövründə yaranmışdır, 1743-cü il, o da 18-ci əsirdir. Ona görə bu da bizim cavabımız ola bilməz. Azərbaycanın araşçayından şimaldakı bütün torpaqlarının Rus tərəfindən işğal olunması. Bu hadisə 1828-ci il Türkmençay su müqaviləsinin nəticəsində olmuşdur. Çünki burada bütün torpaqların deyir, Araz çayından şimaldakı bütün, ayırmır. Bütün deyiné görə 1828 Türkmençay su müqaviləsi götürülür. O da 19-cu əsriyə aiddir. Bu da bizim düzgün qalmaz. Qaraxan xan tərəfindən Şəhər qalasının bərpa olunması Fəqəlasın inşası var, Fəqəlan Khan tərəfindən, bu da 18-ci əsirdir. Ona görə 5 də bizim cavabımız ola bilməz. Mirzə Qacımbəy tərəfindən ərəb dilinin qrammatikasına dair təzkilər adlı kitabın yazılması. Biz Mirzə Qacımbəy mövzusunda sizinlə danışarkən də 70-ci 19-cu əsrin ən əhəmiyyətli alimlərindən biridir, Mirzə Qacımbəydir. Hələ o, dedik ki, yazdığı üç dövrlərində ərəb dilinin qrammatikasına dair əsər yazmışdı. Deməli, 19-cu əsriyə aid olan hal-hazırda 1 4 6 17-ci sualı düzdük. Daha bu 1 4 6. 18-ci suala baxırıq. 18-ci sual 19-cu əsrinə aid olan hadisələri müəyyən edindir. Yenə də burada baxacağıq 19-cu əsrdə yaşayan şəxsiyyətlərlə də bunu əlaqələndirmək olar şərtən. Hansı şəxsiyyət 19-cu əsrdə yaşayıb? Bu bəli. 19-cu əsrlə aid olan hadisə olma ehtimalı ola bilər. Birincisi baxırıq. Nizami Qəranlı hocanın Azərbaycanlar üçün yeni əlifba tərtib etməsi. Nizami Qəranlı bildiyimiz kimi 12 tarix 12-ci də şəklə anılmışdır və onun həyat və fəaliyyəti 19-cu əsrlə ailə oluğundan Azərbaycanlar yeni əlifba tərtib etmişdir və bu da 19-cu əsrdədir. 1. Bakışa şollar suyun çəkilməsi. Bildiyimiz kimi Bakışa şollar suyu 1917-ci ildə təşkil edilmişdir. Hazir Zeynəltdin Tağıyevin dəstəyi ilə Hazir Zeynəltdin Tağıyev tərəfindən 1.99-da başa çatdı və başa sollar suyu çəkildi. Bu 20-ci yüzyıl olduğuna görə bu bizim zalım ola bilməz. Quba xanlığının yaranması, Quba xanlığı ə, nadir şahlar -şah, imperiyasından dağılmasından sonra 1270-də yaranmışdır. Bu 18-ci əsirdir. Burada bizim zalım ola bilməz. 2-3 bizim zalım ola bilməz. Azərb Azərbaycanın arax çayı ilə sərhədəki torpaqlarının Rusiya tərəfindən İşğal olunması Azərbaycanın Araz çayından qərb tərəfi hansı torpaqlarımız bu işə tərəfində işğal olunub. Gəlin bu barədə bir az açıqlama verək. Biz bildiyimiz kimi 1826-cı ildə 2-ci Rus-Qacar müharibəsi başlandı. Rus-Qacarla müharibəsinin gedişatında Rusiya Miravan və Naxçıvan xanlıqlarını işğal etdikdən sonra 1827-ci ildə hücumlarını davam etdirərək 1827-ci ildə Təbrizi işğal edir və 1828-ci ildə Urmiya və Ərdəbilin şəhərlərini işğal edir. Yəni Azərbaycanın cənubdakı torpaqları. Bu torpaqlar Arasçayının cənubdakı torpaqlarıdır. Lakin düzdür, Türmənçay sülh müqaviləsinə görə ə, həmin bu Təbriz, ə, Urmiya və Ərdəbil Rusiya bacalarına geri qaytarılır. Türmənçay müqaviləsinin şərti nə idi? İran və Naxtivan da, daxil olaraq Ruslara verilir. İran və Naxtivan daxil Aras çayından şimaldakı bütün ərazilər Rusiyaya aiddir. Cənubdakı ərazilər isə Qafqaz dövlətinə. Burada deməli, bu da 1827-ci illər olduğuna görə 4 də bizim düzgün cavabımızdır. Bu da 19-cu əsrdəyə aiddir. Fəhləli Xan tərəfindən Şahpurlar qalasının inşa edilməsi bayaq dedik. Bu 18-ci əsrdədir. Cavabımız olar məhz Hadivar əsəri yazılması 1872-ci il, yəni Məhəmməd e, Mizər xətəli Axundzadənin yaradıcılığına aiddir bizim cavabımız 1 4 6 18-in cavabıdır. Bizim cavabımız 1 4 6. 19-cu sualımıza baxırıq, dəyərli müşahidələr. 19-cu sualımıza deyilir. Uyğunluğunu müəyyən edin. Yəni ardıcıllıq olaraq uyğunluğa baxacağıq. 1. Milli mətbuatın banisi. 1, milli mətbuat haqqında danışarkən bilir ki, əlbəttə, milli mətbuatımızın banisi kimdir? Həsən bəy Zərdabidir. Ona görə Həsən bəy Zərdabi olan variantlar üzərində işimizi davam edəcəyik. Həsən bəy Zərdabi olmayan variantları çıxırıq. A variantı ketdi. C çıxırıq, D çıxırıq. Düzgün cavabımız ya B variantıdır ya E variantı. Buna davam edirik. Milli teatrın əsası onun əsərlə də qoyulmuşdur. Biz bunu bayaqdan qeyd etmiş, yenə də qeyd edirik. Bizə Fətali Axınzadənin e, sərdülər tipizə bir xamil dənkərə əsəri 2 olmalıdır. Yəni Həsən bəzərdabdan sonra olmalıdır. İndi necə tapaq? Aha, baxırıq. Necə tapaq? Sonra aha, B var. B-lə davam edəcəyik. Baxırıq, yenə E-də taxıb A. Bu ucu artıq səhvdir. E variantını çıxdıq. Sadəcə B variantımız qaldı. Düzgün cavab B variantımız. Bu həm sizə imtahamda vaxt qazanmağa kömək edir, həm də bütün davru daha təqiq tapırsınız. Düzgün cavabımız B variantı. Baxaq görüm, yoxdur. Yaxşı, göndürdük. İndirmə. Ən böyük xeyirəti bəli taqilib olmuşdur. İç statistik jurnal mulla nəsrədin müəllifi 2014-də nümunə məqbulu. Düzgün cavabımız 19-cu sual B variantıdır. Keçirik 20-ci suala. Dəyərli şahidlərimiz, 20-ci suala diqqətlə baxmağınızı xahiş edirik. Yenə uyğunluğu müəyyən edim deyil. Rusiyada şərq xinaslığın banisi idi. Deyilmişdir ki, Rusiyada şərq xinaslığın banisi Mirzə Qazındey olmuşdur. Ona görə variantlarda ilk öndə Mirzə Kazım bəy sildik, A variantı sildik, B qalır, C sildik, D sildik, E qalır. Deməli B və Y variantları üzərində davam edəcəyik. Gülistan ilə məsəlini yazmışdı. Biz bildik ki, Gülistan ilə məsəlini yazmışdı ki, Abbas Qulu, Ağa, Bakıxanov. Baxırıq, B və Y variantlarımızda Bakıxanov davam edirik bu variantımızda. Baxırıq, Bakıxanov davam edirik. Növbəti üçüncü mərhələyə. Net milyonçusu idi. Bildiyimiz ki, net milyonçusu kim idi? E, hazırjənin adına tağıyı baxırıq. B variantımız var. Tağıyı, aha, düzgün davamını hərəkət düzgüncə davam edirik. E variantına baxırıq. Axınca axınca heç bir zaman net miqdança olmaya bilər. Y variantını səbirik. Deməli, düzgün cavabımız B variantı. Baxırıq sona. Azərbaycan komediyalarının vəsisi idi axınca. Bəli, komediyanın vəsisi axınca. Düzgün cavabımız B variantı. 21-ci suala diqqət edək. Uyğunluğu müəyyən edin. Yenə baxırıq. Cazımbəy, Axıncadə, Sabir. Azərbaycan teatrının əsəri onun əsası, onun əsəri ilə qoyulmuşdur. Yenə qeyd edirik, Azərbaycan teatrı Nizami Xətəli Axıncadənin əsərə əsasında qoyulmuşdur. A gəldi 2-yə. Şamaxıda Ümid adında məktəb açmışdır. Nizami Xətəli Sabirdir. B gəldi 3-ə. da fars xalqlarının tarixinə dair əsər yazmışdır. Biz bilirik ki, Mirza Çaxımbəy yazır bu əsəri. Mirza Çaxımbəy həyatının keçərkən bunu qeyd etmişdir. C gəldi 1-ə. E. Bakıda ilk teatr binasını adı-damı ilə təqiq etmişdir. O da burdakı fəndlərində yoxdur. D variantı yani, heç binə aid ola bilməz. Ona görə də düzgün cavabımız 1 C. 1 C olan variantı yani. B və D. Ondan sonra 2 A B C 2A 3B düzgün cavabımız B variantı. B seçəkəndə Ərəfə Paşayevlər nəsr yazır. Axıncə dair teatrın əsası Sabih də Ümid adlı məktəb şamaxıdır. 22-ci sual Bu əsərin jurnalının ilk nömrəsi 1906-cı ildə çapdan çıxmışdır. Jurnal redaktoru Qəril Məmmət Quluzadə. Yecincinin cavabı D variantı qoşdu doldurun. 2-ci qəzetinin ilk nömrəsi baxın, 2-ci qəzetinin ilk nömrəsi 1875-ci ildə çapdan çıxmışdır. Qəzetin redaktoru Həsən bəy Zərdabi idi. Düzgün cavabımız C variantı. Növbəti suala keçirik. 24-cü sual. 24-cü sual ulğunluq kodulmuşdur. Yəni burada biz artıq nəyi tapacayıq? Səhfi tapacayıq. İlkin Azərbaycan operası idi Leydi və Məzmunun. Bəli, bu düzdür. Hekayət Müstəq Jordan da dərmiş məktəb şairinin məliki idi. Bəli, Nizami Xətəxumda bu əsərin məliki idi. 20-ci əsrdə şimali Azərbaycanda mövcud idi. Rus Azərbaycan məktəbləri, əgər də bu məktəblər bəli, bayaq -bəl, da qeyd etdik ki, 1887-ci ildə ilk dəfə Azərbaycan yaranmışdı və yeminə dəstən mövcud olmuşdu. Azərbaycan tarixinin qədim zamanlardan başlayaraq 1912-ci ilədək olan dövrünü haqqında hansıdan irəmi? Xeyr, bu səhvdir. Çünki 1912 deyil, 1812-ci ilədək olan dövrdür. 24-cü sual, cavab D variantı. 25-ci sual. Balasanı məktəbində müəllim işləmişdir. Şamaxıda Ümid məktəbi açılmışdır. Ümid məktəbə gələn kimi Şamaxıda biz hər zaman bilinşikliyin cavab Müzdə, Ələkfər, Sabil u variantdır. 26. Rusiyada yeni bir elmin əsasını qoymuşdur. Şərqşünaslıq elmi Ərəb dilinin qrammatikasını daaraşdırıb yazmışdır. Müzdə, Cazım dəyi düzgün cavab A variantıdır. 27. Hadizənin adı təvəqüə etdən tərəflərə baxırıq. Xeyirəçi olması gündür, Bakıda qızlar məşəbbəy atması və sual qarışıq qapandır. Neyli və mərzun o tərəsin təməhaya qoyması Ceyran Əliyevli bu ola bilməz. Topluq fabriki açdırması belə bir şey Hadizənin adı tanıya bilər. Bəli, var, ancaq tamam edər. Neft sahəsinin əsasının qoyulması deyil. Adizənin təyinat milyonuzun əsasını o qoymayıb. C ola bilməz. Mingə məfbazının əsasını Adrenadın tağıyır. Qoymayım. İsmənbəz qarə əsasını qoymuşdur məfbazınız. Belə ola bilmər. Çar rusası ilə hərçi olmur. Deməli, düzgün cavabımız bəli, Adrenadın tağıyır. Baqıda toxudulu fabriki açmışdır 1900-cü ildə, Əhmədli kəndində. İndiki Əhmədli kəndində toxudulu fabriki açmışdır. Növbəti sualımız 1800-cü bu ol. 1800-cü sual. 18 Nəzəriyyə kürək, dəyərli şagidlərimiz, yenə Adnan Qabadın tağı 20-ci xəmin tamamlanmamalı tapşırıqlar. Əmər dəqanda İnternet məktəb açdırır, bəli, Bakıda Qızlar məktəbi və s. baxaq. Başda teatr binası tikmişdir. Bəli, biz qeyd etdik ki, Adnan Qabadın tağı Bakıda teatr binası tikmişdir. Bizim cavabımız A variantı. Toxudluğun əsasını qoymayıb. Toxudluq kadridir ki, B ola bilməz. Əsasını qoyubdur o, məhz bu teatrımız deyil. Məfası təsdiqə əsaslanmır. Hər hansı cavab A variantıdır. Növbəti sualımıza 29-cu suala baxırıq. Görək bu kimdir? Baxırıq indi. Bakıda qızlar məktəbi açdırmaq istəmişdir. Baxın, diqqətli olurum. Bakıda qızlar məktəbi açmaq istəmişdir. Həmin şəxs 1896-cı ildə Bakı gubernatoruna məktub yazmışdır və qızlar üçün məktəb açmağa vəsait ayrılmasını xahiş etmişdir. Laçın gubernator bu xahişi radd etmişdir. Xalq mərifəndilmişdir. Azərbaycan dilində mətbuatın əsasını qoymuşdur. Mətbuat deyən kimi, demək ki, konkret cavab yoxdur. Nədir? Həsən bəy, zərdavidir. Növbəti 30-cu sualımız və bu videomuzun sonuncu sualı. Uyğunluq gözlənmişdir. Yəni düzgün variantı tapacaz. Bu tutda deyir uyğunluq gözlənmişdir. Yəni 5 variantdan biri düzdür. Şamaxıda məktəb açmışdı. Cəlil Məmmədovzadə deyil, Səbirdir. Bakıda qızlar nağmaları çıxırmışdı. Səbir deyil, Adıl Məmmədov tağiy. Musiqili komediyalar yazmışdı. Axundzadə deyil, sadəcə komediya olsaydı düz olardı. Amma musiqili olduğuna görə, deyir Acbəldir. C səhvdir. Şəhərdə İnc Konservatoriyanın yaradılmasına təşəbbüs göstərmişdir. Bəli, bu Nəriman Nərimanovdur. E variantına baxırıq. Xalq Dumaı dinəkmət partiyası idi. Məmməd Əmir Əsadəkdəyildi. Atalıxan Khoyç idi hökumətin rəhbəri. Ona görə də düzgün cavabımız 30-cu sualda D variantı. Əziz şəhərdərimiz, növbəti sualların izahını tamam edəcək. E, diqqətlə qulaq asdığınız üçün sizlərə hər birinizə xüsusi təşəkkür edirəm və sonda kanalımıza abunə olmağı və videonu digər yoldaşlarımızın istifadə etməsi üçün yaymağınızı xahiş edirik. Diqqətinizə görə çox təşəkkür edirəm.